Əlverişli coğrafi mövqe və iqlim şəraitinə eləcə də zəngin təbii sərvətlərə malik ölkəmiz dünya iqtisadiyyatına sürətlə inteqrasiya olunur. Azərbaycan Xəzər sahilində yerləşdiyindən dəniz nəqliyyatından istifadə imkanlarımız da mövcuddur. Ələt-Bakı Beynəlxalq Dəniz Ticaret Limanı da bu məqsədə xidmət edir. Bu mənada heç şübhəsiz Ələt Ticaret Limanının inşası Xəzərdə nəqliyyat logistik infrastrukturun inkişafına yönəlib. Yükdaşıma qabiliyyəti 25 milyon ton yük və 1 milyon konteyner olacaq adı çəkilən liman eyni zamanda Xəzər dənizində əməkdaşlığı daha da genişləndirəcək. Ümumiyyətlə, bu Ələt limanının olmasından sonra Azərbaycan üzərindən şərq və qərb istiqamətindəki yüklərin axışında ki, bir multimodal və intermodal bir logistik fəaliyyət sahələrinə bu fayda vermişdir. Və bu multimodal intermodallarda burada yüklərin bir şəkildə axışının təminində sənədləşdirilməsi. Vahid pəncərə üzərindən sənədləşdirilməsi. Təbii ki, bugün o vahid pəncərə üzərindən sənədləşdirilməsi tam istənilən səviyyədə olmasa da, əvvəlki illərə nisbətən, nəzərən, burada bir ciddi bir yol qət edilmişdir. Bundan sonra da bu yol qət ediləcəkdir. Çünki bu mütləq sürətdə bugün əgər Çindən hər hansı bir məhsulun Azərbaycan üzərindən bir şəkildə tranzit yollarla Avropaya qərb istiqamətinə çıxışını və yaxud da Azərbaycana bir şəkildə çatdırılmasının bunun maliyyəti onu nəzər alsa, burada sənədləşmə, sənəd dövriyyəsi və bunun vahid pəncərə üzərindən edilə bilmiş olması önəmlidir. Bu mənada azad iqtisadi zonanın yerinin Ələtdə seçilməsi heç də təsadüfü deyil. İlk növbədə ona görə ki, Ələt hazırda Azərbaycanın strateji logistika nəqliyyat mərkəzlərindən biri hesab edilir. Ələt azad iqtisadi zonanın Azərbaycanın şimal, cənub və şərq qərb beynəlxalq nəqliyyat dəhlizləri üzərində yerləşməsi yeni liman üçün zəngin tranzit potensialı yaratmaqla ölkəyə daxil olan və ölkədən çıxan habelə tranzit yüklərin aşırılmasında strateji nəqliyyat qovşağı funksiyalarını yerinə yetirməyə imkan verərək Xəzər dənizindən səmərəli, sürətli və təhlükəsiz keçidi təmin edəcək. Məhz 44 günlük müharibədən sonra əldə olunmuş qələbə ilə Azərbaycanın bir şəkildə daha təhlükəsizlik məkan və yer olaraq müəyyənləşdirilməsi, tanınması buna daha da töhfə verəcəkdir və bu istiqamətdə axışlar daha da artacaqdır. Çünki məhz bu cür logistik məsələlərdə limanların istifadə olunmasında, istər hava limanlarının istifadə olunmasında, istər də dəmir yolu və eyni zamanda avtomobil yük daşımalarının təmin olunmasında ölkələrin bir şəkildə təhlükəsizliyinin təmin olunması məsələləri ən prioritet, qabaqcıl, öndə duran bir bu mühüm tələblərdən biridir. Başqa sözlə, şimal, cənub, şərq və qərb istiqamətləri üzrə dəhlizlərin, quru, su və hava nəqliyyatı qovşaqlarının burada yerləşməsi Ələtdə böyük və geniş şəbəkəli logistik zəncirin formalaşdırılmasına səbəb olacaq.